Müğənni Ramal İsrafilov çılpaq videosu yayılan qızlara görə maddi ziyan dəyib. Big Az xəbər verir ki, bu barədə hər şey daxilin aparıcısı Tarix Əliyev efirdə danışıb. Qardaşı Vali İsrafilov çılpaq videosu yayılan 3 qızın iştirak etdikləri həmin iş şirət məclisinin təşkilində ittiham edildikdən sonra Ramalın əvvəlcədən behləşdiyi toyu əlindən alınıb. Tolikin sözlərinə görə toy sahibi müğənninin məclisində görmək istəməyib. Ramalın sənətinə heç kim heç nə deyə bilməz, amma Ramalın qardaşının səhv addımına görə toya bir həftə qalmış, beh də vermişdilər. Onu toydan çıxartdılar. Yerinə başqa müğənniləri aparıcı qoydular. Amma bu Ramalın səhvi deyildi.